Cənab Prezident, mənim sualım Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlıdır. Bu yaxınlarda elə ATƏT-in Minsk qrupu da bəyanat yaymışdı. Ümumiyyətlə, son dövrlərdə danışıqlarda hansı proseslər gedir və danışıqlar prosesində Azərbaycanın mövqeyində hər hansı bir dəyişiklik varmı? Xeyr, bizim mövqeyimizdə hər hansı bir dəyişiklik yoxdur. Ola da bilməz, çünki bizim mövqeyimiz haqq ədalət mövqeyidir və mövqeyimiz həm tarixi ədalətə, eyni zamanda beynəlxalq hüquqa əsaslanıbdır. Və kifayət qədər bu məsələ ilə bağlı mənim açıqlamalarım olub, o cümlədən beynəlxalq tədbirlər çərçivəsində və bunu artıq bilməyən yoxdur. Ona görə bizim mövqeyimizdə hər hansı bir dəyişiklik mümkün deyil. Münaqişə ölkəmizin ərazi bütövlü çərçivəsində həll olunmalıdır. Heç vaxt Azərbaycan torpağında ikinci erməni dövlətinin yaranmasına icazə verilməyəcək. Bütün işğal edilmiş torpaqlar işğalçılardan azad edilməlidir. Azərbaycan vətəndaşları öz dədə-baba torpaqlarına qayıtmalıdır. Bu prinsipial mövqedir və dünya birliyi bu mövqeyi dəstəkləyir. Və ölkəmizin ərazi bütövlüyü ilə əlaqədar bütün aparıcı beynəlxalq təşkilatlar müxtəlif vaxtlarda, o cümlədən son vaxtlarda açıq aydın ifadələr işlədiblər. Qərarlar, qətnamələr qəbul edilir. BMT, onun Təhlükəsizlik Şurası, onun Baş Assambleyası qətnamələr qəbul edib. Qoşulmama hərəkəti, ATƏT, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, Avropa İttifaqı, Avropa Şurası Parlament Assambleyası, NATO və digər təşkilatlar. Yəni, bu hüquqi müstəvidir. Tam bizim mövqeyimizi möhkəmləndirən mənzərədir. O ki, qaldı tarixi ədalətə, bu haqda da hesab edirəm ki, Münkin Təhlükəsizlik Konferansında kifayət qədər açıqlamalar verildi və mənim çıxışımdan sonra eşitmişəm ki, Ermənistanda Kürəkçay sülh müqaviləsini əzbərləyirlər. Çox yaxşı ki, tarixi yaxşı bilsinlər və özlərini aldatmasınlar. Beynəlxalq ictimaiyyəti aldatmasınlar. Çünki Kürəkçay sülh müqaviləsində erməni xalqı haqqında bir kəlmə də yoxdur. İbrahim xan bir tərəfdən və Rusiya generalı digər tərəfdən imzalayıb. Və İbrahim xan Qarabağlı və Şuşalı bunun vəzifəsi, da ki, bunun haqqında bu epitetlər, bu sözlər deyilmişdir. Beləliklə, bu tarixi həqiqət, əlbəttə ki, Ermənistan rəhbərliyi üçün gözlənilməz idi. Yəqin ki, bu tarixi bilmirdilər. Çünki onlar o qədər bir-birini aldadıblar. O qədər yalan danışıblar ki, bəzi hallarda bu yalana da inanırlar. Və bir məsələdir ki, indi Ermənistan baş naziri hansısa meydanda yalan danışır Ermənistanda. Digər məsələdir ki, bu beynəlxalq tədbirdə bu yalan danışır və utanmırlar. Erməni xalqına heç bir adəti olmayan çarı erməniləşdirib. Bu tam yalandır. Qarabağ Ermənistandır, növbəti yalan. Və bu məsələ ilə bağlı kifayət qədər tutarlı cavab da verildi. Ermənistanda baş verən hadisələrlə əlaqədar yalanlar. Ona görə bu məsələlərin bir tərəfidir. O ki, qaldı Minsk qrupunun bəyanatına, biz bunlardan başqa bəyanatlar gözləyirik. Konkret bəyanatlar gözləyirik. Və onu eşitmək istəyirik. Ermənistanın baş naziri deyir, Qarabağ Ermənistandır. Buna mən cavab verirəm və lazımı cavab verirəm. Amma Minsk qrupu niyə buna cavab vermir? Niyə cavab vermir ki, bu ifadə əslində Minsk qrupunun deməli, formalaşdığı danışıqlar mahiyyətini alt-üst edir. Danışıqları faktiki olaraq əhəmiyyətsiz edir. Buna adekvat reaksiya verib Minsk qrupunun həmsədirləri. Verməyib. Ermənistan tərəfi 2 ildir ki, danışıqlar formatını dəyişmək istəyir. Və bəyan edir ki, Azərbaycan qondarma Dağlı Qarabağın qondarma saxta deməli, dırnaq arası liderləri ilə danışıqlar aparmalıdır. Buna adekvat cavab verilir, verilmir. Verir bəzi sözlərlə
İndi mücərrəd sözlərlə, nalamıxa vurmaqla, axı o döv keçibdir. Biz aydınlıq tələb edirik. Bu addımlar kim tərəfindən edilir? Ermənistan tərəfindən. Biz danışıqlar formatına da sadiqik. Danışıqların mahiyyətini də əsas götürüb, əlbəttə ki, o mahiyyətdə bizi heç də hər şey qane etmir. Ancaq biz demişik, nə bizi qane etmir və nə qane edir. Ermənistan nə edir? Qarabağ Ermənistan deməklə tamamilə danışıqların mahiyyətini yerə vurur. Formatı dəyişmək lazımdır. Danışıqları əhmiyyətsiz edir. Yəni, buna adekvat reaksiya verilməlidir, yoxsa yox. Saxta qondarma Dağlı Qarabağ Respublikasının saxta seçkilər nəticəsində seçilməmiş saxta prezident Şuşada and içmə mərasimi keçirir. Buna adekvat cavab verilir, yoxsa yox. Axı bu açıq aydın təhribatdır. İndi bu heç kim tərəfindən tanınmayan kriminal Dağlı Qarabağ rejiminin bir neçə dırnaq arası seçkilər olub. Şuşada keçirilir, boy bayram. Nə üçün buna adekvat reaksiya verilmir? Nə üçün deyilmir ki, bu təhribatdır? Və bu təhribata görə Ermənistan cavabdehliyi daşıyacaq. Bunu mən deyirəm, amma onlar deməlidir. Əgər istəyirlər ki, bu məsələ sülh yolu ilə həll olunsun. Nədir bunların bəyanatında əsas teziz? Hər variantı mümkün deyil. Kimsə nə deyil? Gedin, açın BMT-nin nizamnaməsini. Görün, baxın, özünün müdafiə hüququ var ölkələrdə, yoxsa yox. Yoxsa siz nə hesab edirsiniz? Siz BMT-dən də üstünsünüz. BMT-nin nizamnaməsindən də üstünsünüz. Belədirsə, gedin, deyin ki, biz Minsk qrupunu, həm sədrləri hesab edirik ki, bu BMT nizamnaməsində əks olunan bu tezis yanlışdır. Axı, gərək hər şeyin indi həddi olsun. Ona görə biz onlardan daha ciddi və konkret və məqsədə ünvanlanmış bəyanatlar gözləyirik. Ermənistan işğal edilmiş torpaqlarda qanunsuz məskunlaşma aparır. Mən bu məsələni dəfələrlə qaldırmışam və bizim bütün beynəlxalq təşkilatlardakı nümayəndə heyətlərinin üzlərinə göstəriş verilib ki, bu məsələ onların gündəliyində bir növrəli məsələ olmalıdır. Bu məsələ ilə bağlı Minsk qrupunun həmsədrləri açıqlama verir, yoxsa yox. 10 il bundan əvvəl axırıncı ATƏT-in fakt araşdırıcı missiyası olubdur işğal edilmiş torpaqlarda. 10 il keçir. Son bir neçə il ərzində biz onlara təkidlə deyirik ki, yeni missiya getməlidir. Bu 10 il ərzində Ermənistan, Suriyadan, nə bilim hardan erməniləri gətirib ora, zorla onları saxlayır, bizim şəhərlərimizin tarixi adlarını dəyişdirir, dəyişdirmək istəyir. İşğal edilmiş torpaqlarda kilsələr tikir. Yəni, sabah deyəcək ki, bu erməni torpağıdır. Dəfələrlə demişik onlara, reaksiya var, yoxdur. Yəni, 10 il ərzində fakt araşdırıcı missiyanı göndərmək olmaz. İstəmirlər, gedib nə görəcəklər? Görəcəklər ki, orada məskunlaşma gedir. Amma bunu 10 il bundan əvvəl öz məruzəsində əks eləyiblər. Yəqin ki, indi əks eləmək istəmirlər. Bu haqda bəyanat verib, Minsk qrupu verməyib. Ona görə bilirsiniz, indi biz də indi dözümlülük göstəririk və konstruktiv olmağa çalışırıq. Amma bugün faktiki olaraq danışıqlar prosesi getmir və Ermənistan, Azərbaycan Xarici İşlər Nazirlərinin video konferanslarının heç bir əhəmiyyəti yoxdur. Bu, sadəcə olaraq Minsk qrupunun sanki fəaliyyətdə olmasını göstərməlidir. Yaxşı, nə qədər olar? Fəaliyyətdə olmaq, fəaliyyətdə olmaq deməkdir. Mən demişəm ki, biz danışıqları imitasiya üçün aparası deyilik. Biz danışıqları mahiyyət üzrə aparmaq istəyirik. İndi onlar bu, bir söz çıxardıblar, substantiv danışıqlar.
özleri bu sözü çıxardıblar, indi aydındır bunun mahiyyəti nədir. Bəli, mahiyyət üzrə danışırlar formatı dəyişmədən və masa üzərində olan danışıqlar predmetinə əlavə etmədən. Belə olan halda əlbəttə ki, biz danışıqlarda iştirak edəcək. Əks halda mənasız danışıqların aparılmasında heç bir ehtiyac qalmayacaq. Bak, bu, biz Minsk qrupundan bunu gözləyirik və öz mövqeyimizdə möhkəm dayanmışıq. Haqq ədalət bizim tərəfimizdədir. Biz öz haqlı olmağımızı həm beynəlxalq arenalarda göstərmişik, həm də döyüş meydanında. Və heç kimin aprel döyüşləri yadından çıxmasın.